Respublika Aslan Prezidenti, dahi şəxsiyyət, Ulu Öndər Heydər Əliyevin doğum gününə həsr olunmuş tədbirdə hər birinizi salamlayır və tədbirimizi Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan edirik. Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində Dəmirçi yolu ailəsində dünyaya gəlmişdir. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil almışdır. Başlanan müharibə ona təhsilini başa çatdırmağa imkan verməmişdir. Heydər Əliyev 1941-1944-cü illərdə Naxçıvan Muxtar Respublikasının Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Muxtar Respublikasının Xalq Komissarlığı Sovetində müxtəlif məsul vəzifələrdə xidmət etmişdir. 1944-cü ilin mayında isə Naxçıvan Vilayət Partiya Komitəsi tərəfindən dövlət təhlükəsizliyi orqanlarına işə götürülmüşdür. O, Leningrad, indiki Sankt-Peterburq və Moskva şəhərlərində xüsusi təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirmişdir. Dövlət təhlükəsizliyi orqanlarının 25 il, 1944-1969-cu illərdə çalışan Heydər Əliyev, 1964-cü ildə Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini, 1967-ci ildə isə sədr əvəzi vəzifəsində irəli çəkilmişdir. Heydər Əliyev 1967-ci ildə SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi tərəfindən general-mayor rütbəsi verilmişdir. Azərbaycanın ümumi lideri Heydər Əliyev 2003-cü il dekabrın 12-sində müalicə olunduğu klinik klinikasında vəfat etmişdir. Dekabrın 15-də Bakıda 1-ci Fəxri Xiyabanda dəfn olunmuşdur. İndi isə çıxış üçün sözü məktəbin direktoru Nuridə Xəlilovaya veririk. Direktor müavini Eyşən İsmailova veririk. Əziz uşaqlar, bugün müasir Azərbaycan dövlətinin banisi, ümumilli liderimiz Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü tamam olur. Bəşəriyyətin yeni tarixi mərhələsində hər bir xalqın millətin tarixində görkəmli şəxsiyyətlər müstəsnal olunur. Bu il Amerika xalqı öz nailiyyətlərinə görə George Washington'a, Alman xalqı Otto Bismarck'a, Fransız xalqı Charles de Gaulle'a, Rus xalqı 1. Piotr'a, Türk xalqı Mustafa Kemal Atatürk'ə minnətdardırsa,
Azərbaycanda bir missiyanı, Azərbaycanın dahi oğlu, zamanımızın ən böyük tarixi şəxsiyyətlərindən olan, 30 ildən artıq bu dövrdə vətəninin, xalqının inkişafı naminə misilsiz xidmətlər göstərən, ölkənin ən ağır günlərində ona rəhbərliyi öz üzərinə götürərək, yenicə müstəqillik qazanmış Azərbaycanımızı parçalamaqdan, məhv olmaqdan xilas edən ümumi liderimiz Heydər Əliyev olmuşdur. Heydər Əliyev yeni Azərbaycan qurdu. Onu bütün dünyaya tanıttı və dünyanın bu məmləkətlə hesablaşmasına nail oldu. Ömrünün çoxunu xalq üçün yaşamış bu tarixi şəxsiyyətin keçdiyi ömür yolu, etdiyi əvəzsiz xidmətlər bugün bizlər üçün örnəkdir. Heydər Əliyev çətin, ağır, mübarizə və qələbələrlə dolu bir ömür yaşadı. Tərəziyə qoyulan ağır günlər cəhər ağır olan, ancaq şərəfli ömür yaşadı. Əvvəla tarixin onun üzərinə qoyduğu şərəfli bir missiyanı, Azərbaycanı parçalatmaqdan, məhv olmaqdan, xilas olmaq missiyasını həyata keçirdi. İkincisi, canından, qanından artıq sevdiyi müstəqil Azərbaycanı Cənubi Qafqazın ən nüfuzlu ölkəsinə çevrildi. Bugün Heydər Əliyev siyasi kursunun alternativsiz davamçısı, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Heydər Əliyev siyasi kursunu uğurla həyata keçirir. Onu Heydər Əliyevini yaşadır həvəs ilə. Xalq onu seçdi rəhbər çox böyük bir səsi ilə. Çatdı imdadımızə millətinin ər oğlu, qoymadı bizi darda dar gündə Heydər oğlu. Mətinləşir gün və gün o döyüş meydanında, ümummilli liderin eşqi coşur qanında. Yaşayır kürsülərdən alovlu çıxışları, böylənir gözlərindən öndərin baxışları. Işıqlı dövran gəlir, gedir zaman irəli, ilhamla adımlayır Azərbaycan irəli. Şimdi ise çıxış için sözü mətbəhimizin hərbi hazırlıq müəllimi siyasət müəllimi verdik. Hörmətli müəllimlər, hörmətli şagirdlər, bugün bütün dünya Azərbaycanlıları, ulu öndər Heydər Əliyevin 99-cu il dövümünü qeyd edir. Ulu öndərin həmişə bütün dünyada Azərbaycançılıq ideologiyasını tanıtmaq və ulu öndərin dilindən düşməyən Azərbaycançılıq sözləri bütün dünyada tanınmışdır və tanıtmışdır Azərbaycanı. Onun belə bir sözü var idi. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bəli, Heydər Əliyev duhası, Heydər Əliyev qətiyyəti onu sübut etdi ki, bəli, Azərbaycanlılar var, olacaq və bundan sonra da olacaqdır. Heydər Əliyevin uzaq görənliyi sayəsində onun davamçısı Ali Baş Komandan İlham Əliyev cənablarının sayəsində torpaqlarımız işğaldan azad olunmuşdur. Hərbi quruculuq işlərində və bir neçə sahədə ulu öndərin böyük xidmətləri olmuşdur. Xüsusən vurğulamaq istəyirəm ki, hərbi quruculuq sayəsində ulu öndərin uzaq görənliyi olmuşdur. Yəni 1970-ci illərdə Cəmşid Naxçıvanski adına hərbi liseyin yaranması bunu sübut etdi ki, bəli, həqiqətən də ulu öndər bu günümüzü görürdü, bu gələcəyimizi görürdü. Eşq olsun Heydər Əliyev duasına, eşq olsun ulu öndərə, yaşasın İlham Əliyev cənabları. Sağ olun. Biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin, mən sizə deyirəm. Öz həyatımdan, öz canımdan artıq
Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Ona da əmin ola bilərsiniz ki, Azərbaycanın devlətinin, Azərbaycan prezidentinin apardığı siyasət və həyata keçirdiyi tədbirlər Azərbaycanın devlət müstəqilliyini günü-gündən möhkəmləndirir və günü-gündən yüksəklərə qaldırır. Və bilin, mən Azərbaycanın devlət başçısı kimi deyirəm, bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Bizim 7-5 sinif şagirdi Hüseynli Nəcibənin Heydar Aliyev şeiri. Sən boyda ucalıqda dar zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzisən. Tarix boyu ön cəbhədə, səngərdəsən. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Millətimin ürəyində nəsil-nəsil göyərən ilk məhəbbətsən. Sən nağla, əfsanəyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan, dastandasan, layladasan, nəğmədəsən, şiirdəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən. Prezidentin uca fəxri köçüsündə əbədisən, dədə Heydər. Xalqın üçün əbədidir seçdiyin yol, qoyduğun yol, dədə Heydər. Bugün bizim getdiyimiz bu yol, əbədi yol, həlin yolun davamıdır. Kərvan gedir öz yoluna, adı İlham Kərvanıdır. Kərvan gedir öz yoluna, kərvan başı, gen sinəli, uca boylu, dağ cüstəli, uca adlı, uca soylu. Kərvan gedir öz yolunda, ınmaz qalaları alasıdır, o keçilməz keçidləri keçəsidir, o Heydərin balasıdır, atasının yolu üstə düşüb qalmış qara qəmbər daşlarını atasıdır, kərvan gedir öz yolunda, yel qal adlı, kərvan başı, ilham adlı, otdan keçmiş, sudan keçmiş, Heydər adlı bir müddikin ağıl idrək dəryasından sular içmiş, ucaldığı bu zirvədən onu heç kim endirənməz. Kərvan gedir öz yoluyla, bu yolundan onu heç kim döndərənməz. Çünki bu yol haqq yoludur. Ədalətin, həqiqətin düz yoludur, öz yoludur, tam doğrudur. Bu yol qolları açıq Qarabağa, Qubadlıya, Zəngilana, həm Ağdama, həm Maçına, həm də Şişaya doğrudur. Üzü dönməz ilhamdır o, o bu yoldan dönməz qəti, onun hər bir damarında atasının qanaxır. Heydər, Heydər qanaxır, kərvan gedir öz yolunda, yol qanadlı, kərvan gedir öz yolunda, mənzil başı, yolu bəlli, kərvan gedir öz yolunda, başda duran, ulu bəlli.
limana.